Turistlərin sıx-sıx səfər etdikləri bölgələrdə evlərin mövsümü və ya qısa müddətli kirayəyə verilməsi praktikası və daha müasir ev otellər biznesi çoxdan mövcuddur. Bu xidmətdən əsasən bölgəyə uzun müddət, heç olmasa bir neçə günlüyə səfər edən və daha az hərəkətli və oturaq istirahəti sevən turistlər istifadə edir. Ancaq ildən ilə bölgəyə səfər edənlərin arasında daha aktiv, daha hərəkətli turizmi sevən və hər bölgədə 1-2 gündən artıq qalmayan turistlərin sayı daha da çoxalır. Bu turistlər üçün böyük bir evi və ya ayrıca otağı 1-2 günlük icarəyə götürmək o qədər də sərfəli variant deyil. Çünki prinsip etibarilə günün əsas hissəsini gəzməklə, bölgənin görməli-gəzməli yerlərini öyrənməklə keçirən bu turistlərə ayrıca ev, otaq yox, sadəcə gecələmək üçün yer, yatacaq lazım olur. Hostellərdə, bizim dildə yataqxana bu tip turistlərə məhz gecələmək üçün yer, çarpayı təklif edir. Hostel tipli biznes yaratmaq isə o qədər də çətin deyil. Bunun üçün ayrıca bir və ya bir neçə otaq ayrılmalı, otaqlarda minimal konfort üçün şərait yaradılmalı və otağın sahəsinə uyğun sayda bir və ya iki mərtəbəli çarpaylar yerləşdirilməlidir. Bundan sonra isə yeni hostelinizi reklam edib ilk qonaqlarınızı gözləmək qalır. Yeni biznes ideyanız uğurlu olsun.